Xəbər verdiyimiz kimi, xalq artisti Canəli Əkbərov bugün vəfat edib. Bu barədə onun oğlu Sabir Əkbərov məlumat verib. Xanəndənin yer aldığı son kadrlar sosial şəbəkələrdə yayılıb. Tələbə hazırlayarkən çəkilən görüntülər xalq artistinin son görüntüləri olub. Həmin görüntüləri sizlərə təqdim edirik. Qeyd edək ki, xanəndənin ölüm səbəbi 2 gün əvvəl beyin insultu keçirməsi olub.